Şuşadan, zirveden, zirve qurultayından canlı yayınlarımız devam edir. Bugün dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlıları Şuşa birləşdirir. Ortaq nöqtə, ortaq zirvə, ortaq yuva Şuşadır. Və yanında hazırda Azərbaycan Kipr Dostluq Cəmiyyətinin sədri Orxan Həsənoğlu var. Orxan bəy, xoş gördük sizi Şuşada. Yəni, həqiqətən belə bir yerdə dünya Azərbaycanla görüşməsi özü əlamətdar bir hadisədir. Əvvəlcə hisslərinizi eşidək. Dünya Azərbaycanlıları 5-ci qurultayının zəfər adı ilə işğaldan azad olunmuş torpaqlarda keçirilməyi əlbəttə ki, hər bir Azərbaycanlının həyatında mühüm bir hadisəyə çevrilibdir. Bugün çox sevincliyik ki, dünyanın müxtəlif ölkələrinə səfərlənən soydaşlarımız 30 ildir sərgilədikləri birliyin nəticəsi olaraq Şuşadayıq. Şuşada azad bir atmosferdə, gözəl bir havadayıq. Cənab Prezidentin bu konfransa qatılmağı, qurultayda rəsmi açılış nitqinin də çox əhəmiyyəti var idi. O bildirdi ki, dünya Azərbaycanlıları daim birlik və bərabərlik içərisində olmalıdır və işğaldan sonraki müddətdə də biz Azərbaycan mədəniyyətinin təbliğ olunması, Azərbaycanın dünyada tanıdılması üçün çalışmalıyıq. Həmçinin cənab prezident vurğuladı ki, xaricdə yaşayan azərbaycanlılar işğaldan azad olunmuş torpaqlara artıq səyahət edə biləcəklər və onların öz tarixi vətənlərinə bağlılığı üçün ən az ildə bir dəfə Azərbaycana səyahətləri çox mühümdür, çox vacibdir. Yer gəlmişkən o məsələnin üstündə sizdən biraz çox qalaq, yəni postmüharibə dövründə diasporun fəaliyyəti. Bunu cənab prezident də xatırlatdı və bu fəaliyyət yəqin ki daha çox şaxəli və daha iri addımlar olacaq. Bəli, Azərbaycanın daxilində olduğu kimi Azərbaycanın xaricində də fəaliyyət göstərən təşkilatlarımız 30 illik müddət ərzində heç bir zaman Qarabağın işğaldan azad olunacağı ilə bağlı inamlarını itirmədilər və bu uğurlu bir mərhələyə nəticələndi. Bundan sonraki müddətdə Azərbaycan diasporasının üstünə əslində daha çox işlər görülür. Bu zəfərin qorunub saxlanması və bu zəfərin təbliğ olunması. Çünki hazırda elə bir vəziyyət yaranıbdır ki, Azərbaycan dünyaya sülh mesajları verir. Azərbaycan sadəcə Qarabağda yaşayan Azərbaycanlılar, tarixi torpaqlarında yaşayan Azərbaycanlılar üçün deyil. Eyni zamanda burada yaşayan bizim erməni vətəndaşlarımız da var. Onlar üçün də sülh istəyir. Azərbaycan diasporasının üstündə xüsusi vurğuladı ki, Azərbaycan artıq qarşı dövlətlə diplomatik münasibətlərə başlayıbdır. Bu diplomatik münasibətlər uğurlu nəticə verməlidir. Bağlanacaq sülh sazişində Ermənistan Azərbaycanın torpaq bütünlüyünü tanımalıdır. Və vurğuladı ki, əgər Ermənistan Azərbaycanın torpaq bütünlüyünü tanımazsa, Azərbaycan Ermənistanın sərhədlərini tanımayacaqdır. Bunlar mühüm mesajlarıydı və təbii ki, bu tədbirdə iştirak edən xarici ölkələrdə Azərbaycanı təmsil edən təşkilatlara cənab prezidentin fikrini açıq bir formada ifadə etməsi bizim də bundan sonraki təbliğatımızda, lobiçilik fəaliyyətlərimizdə bir xəritə rolu da oynadığını ifadə etmək düzgün olar deyə düşünürəm. Orxan bəyim, təşəkkür edirəm. Müsahibimin də dediyi kimi bundan sonra qarşımızda daha böyük vəzifələr durur postmüharibə dövründə. Təbliğatımızda diasporun işini necə quracaq? Növbəti zəfərlərimiz və Azərbaycanın, eləcə Azərbaycanların dünyada tanıdılması məhz bundan asılıdır. Mənə elə gəlir ki, Şuşa zirvə qurultayından sonra biz 5 qat ruh yüksəkliyi ilə bu işin icrasını davam etdirəcəyik. Bizi izləməyə davam edin.